Sabahınız xeyir olsun, xoş gördük hər birinizə, hər kəsə gözəl gün arzusuyla yeni həftənin yeni günündə salamlayıram sizi. Aparıcınız mən Vüsal Əlizadə, AP İnternet Online TV-də səhər zənginə baxırsınız və səhər zəngində hər zaman olduğu kimi bugün də maraqlı bir mövzu ilə qarşınızdayıq. Öncədən xatırladım ki, Facebook sosial şəbəkəsindən AP TV və səhər zəngi səhifəsi ixtiyarınızdadır. Bu səhifəyə mövzumuzu bildikdən sonra fikirlərinizi, şərhlərinizi yazıb göndərə bilərsiniz. Amma hər zaman olduğu kimi bugün də verilişimizin əvvəlində nostaljik gözəl bir İfa Azərbaycan mahnılarından, musiqilərindən ürəyə yatımlı ruha gözəllik verən, gümrahlıq verən ifalardan birini dinləyəcəyik. Bərabərliyimiz davam edir, bizimlə bərabər. Sujet gələcək ekranlarınıza, sujetdən sonra yenə də bərabərliyimiz davam edir və bugün ürəyinizdən keçən, istədiyiniz, arzuladığınız, dinləmək istədiyiniz mahnıları, klipləri təqdim edirik sizə ara sıra. Amma sujetdən sonra yenə də studiyamıza qayıdacaq, Facebook sosial şəbəkəsindən AP TV səhər zəngi səhifəsini fikirlərinizi yazıb göndərə bilərsiniz bizə. Sabahınız xeyir olsun, xoş gördüyü hər birinizi bir daha salamlayıram. Bizə yeni qoşulan tamaşaçılarımıza AP İnternet Online TV-də səhər zənginə baxırsınız və bugünün mövzusuna xəbərdar olan tamaşaçılarımız var artıq. Kimlər ki, bizə yeni qoşulub, bir daha xatırladım ki, səsdən danışacağıq. Səs deyəndə düşünəcəksiniz ki, indi boğaz, boğaz ağrısı filan belə. Yox, təbii ki, bizim işimizə aidiyyatı olan və tamaşaçılarımızın əksər hissəsinin, deyərdim ki, narazılığına, bəlkə də razılığına səbəb olan insanların zövqü ilə köklənən səsdən danışacağıq, musiqidə, filmlərdə olan səsdən danışacağıq. Xüsusilə isə bugünkü mövzumuz məhz filmlər, yeni çəkilən filmlər, kinolar, seriallar və s. və ilaxır bunlarla aidiyyatıdır. Və təbii ki, bugün bu işi görən insanları dəvət etmişik studiyamıza. Az öncə söylədim ki, yaşlarının az olmasına baxmayaraq, bu gənclər həqiqətən də peşəkardırlar. Artıq Azərbaycan film sayəsində çəkilmiş bir neçə filmlərdə bacardıqları qədər səy göstərən və uğurlu nəticələr əldə edən insanlardır. Mənim də hər biri həmkarlarım da hər biri ilə illərlə televiziya sahəsində çalışmışam və səvə-səvə onları təqdim etmək istəyirəm. Pərviz Ramizoğlu, Pərviz xoş gəlmişsiniz. Orxan Ağalarov, Orxan sizi salamlayıram və İslam Şirvani. Necəsiniz üçünüzdə? Mikrofonlara zəhmət olmasa, buyurun, salamlayın tamaşaçılarımızı. Salamlayırıq hamını bir-bir. Xoş gəlmişsiniz. Hər kəsə salamlar. Orxana iki dənə mikrofon düşdü. Salamlayırıq hər kəsi, sabahınız xeyir olsun, siz də salamlayırıq. Çox güzə. Və uşaqlar, artıq mövzudan xəbərdarsınız, gəlin belə eləyək də. Çətin mövzudur, biz hazır deyilik. Heç, bilirəm, siz bu mövzudan heç danışmırsınız. Və istəyirəm ki, belə ortaq bir məxrəc eləyək. Mövzunu harasından başlayaq, harasından qutaraq deyəndə ki, bu mən müəllimi nədir, cilovlayacam. Amma ilk öncə səs və bu iş, gördüyünüz iş sizin üçün nədir? Bu işi nə dərəcədə sevib görmək olar? Nə qədər məsuliyyətlidir, nə qədər çətindir?
Mən deyərdim ki, bu işi sevməsən heç cür alınmaz. Ayrı yəni sənətlər kimi deyil. Bu səsi ilk növbədə duymaq lazımdır, hiss eləmək lazımdır. Həmin şeylər Pərviz və İslam məndən daha yaxşı bilirlər. Yəni sevgi olmasa mümkün deyil. Özünüz də saatlarla çəkilişdə olan adamsınız, bilirsiniz ki, bu sevgi olmasa, misal üçün, rejimli iş bizə aid deyil. Yəni saat 8-də evdən çıxım, 6-da evimə qayıdım, işdən çıxım. Bu iş bizə aid deyil. Biz, bəli, bizi evdə, eşikdə görmürlər, aylarla gedirik çəkilişlərdə. Yəni əgər kadr soyuq yerdədirsə biz məcburuq o soyuqda qalaq, isti yerdədirsə məcburuq o istiyə dözək, tüstüdürsə məcburuq o tüstüyə dözək. Yəni sevgisiz mümkün deyil bu iş. Təbii ki, aktyorlar, rejissorlar qədər onlarla bərabər addım-batdım əziyyət çəkən insanlardır. Çünki bir işin səsi olmasa mümkün deyil ki, onu səssiz tamaşaçı qəbul etsin. Hətta deyərdim ki, onlardan daha çox bəlkə. Çünki onlar işini görüb kənara çəkildikdən sonra bütün məsuliyyət səsin üzərində qala bilər. Ki, yəni sən vaxtında duymalıydın, bilməliydin. Orada hər bir xətanı, hər bir səsi cüzi bir problem varsa onu siz duymalısınız. Həqiqətənmi bu insanlarda bu formalaşmalıdır? Yoxsa sonradan bu sənətə bağlılıq sevgi yarana bilər. Çünki mən söylədim, bizi izləyən gənc tamaşaçılarımız ola bilər və yaxud da məktəb tələbələri, şagirdləri ola bilər, hətta tələbələr ola bilər ki, desin ki, hə, mən də marağındayam, bu işi görən insanlara qıraqdan bir, nə bilim, bir fanatizm yaranıb da ki, onlar biraz qeyri-adi olurlar. Yəni, bütün gün aparatur arxasında oturanda eləyəndə adama qeyri-adi gəlir onlar. Bu işə sevgi nədən yarana bilər? Sonradan formalaşdırmaq olar mı? Bilirsiniz, o bir Orxan dediyi kimi, yəni sevmək lazımdır sənət. Bizdə əslində qalsa, bu bizim ixtisasımız deyil. Yəni, əksər səs rejissorlarının ixtisası yəni, bu üzrə oxumurlar da. Bizdə hamımız, hələmizdə ayrı-ayrı ixtisasları, yəni, ayrı-ayrı universitetlərdə qutarmışıq. Amma bizim sənətimizdir bu. Yəni, sənət olduğuna görə sevgimiz var bu sənətə və ürəklə də işləyirik bu sənətdə. Ümumiyyətlə, Azərbaycanda səs fakültəsi yoxdur heç bir universitetdə. Mən bunu söylədim əvvəldə ki, bir məktəb yoxdur, yəni bir dəstək alacaq bir yer yoxdur. Bəli, ona görə əslində yəni, bizim bu sahəyə gəlməyimiz ancaq həvəskar formada baş verir. Yəni, əgər dinləyən tamaşaçılar və yaxud bu sahəyə həvəsi olan tamaşaçılar varsa, belə başlayır da. Yəni, ya sən bu sahədə hansısa bir yaxın bölmədə işləyirsən, belə deyək, işıqçı ola bilər, kamera operatoru ola bilər və yaxud efir rejissoru ola bilər. Hər hansı bir cəhdlə bu sahəyə yaxın bir sahədə işləyirsən və necəsə həvəslənib bu sahəyə gəlirsən və yaxud da ola bilər ki, musiqidən gəlirsən, musiqiçisən. Mən, misal üçün, musiqiçi olaraq başlamışam və ondan sonra daha çox səs üzrə professionallaşma gedib və ondan sonra İslamla tanış olmuşuq, Orxanla bir yerdə başlamışıq ümumiyyətlə səs sahəsinə və ən əsas məqamlardan biri, misal üçün, yəqin ki, çox tamaşaçılar bilmir bunu, ümumiyyətlə səs kinoda və televiziyada görüntü ilə eyni qədərdir. 50% səsindir, 50% görüntünündür. Necə yaxşı görüntü olmalıdırsa, eləcə də yaxşı səs olmalıdır, bu mütləqdir. Bu bizə qədər biraz özündən demək kimi, özünü tərifləmək kimi olmasın. Yəni, bizə qədər deyəndə Orxanın çəkiliş yerində səsi çox keyfiyyətli yazmağına qədər Azərbaycanda, Azərbaycan kinosunun keyfiyyətsiz səs erası idi. Yəni, hamı şikayətlənirdi ki, dublyaj niyə bugündədir, niyə səslər belə keyfiyyətsiz səslənir və ondan sonra Orxan özünü toparladı və komandasını toparladı və biz ümumi bir ad altında toplandıq və başladıq çəkiliş yerində, sözsüz də ən birinci mərhələ çəkiliş yerində, yəni bizə gəlib studiyaya qədər ki, materialın keyfiyyətli olmasıdır. Və o artıq Azərbaycanda hamı yəni adla tanıyır da ki, yaxşı səs, Pikmusun uşaqları yaxşı eləyir. Bu birbaşa birinci başlayır bu mərhələ Orxan və onun assistenti Rüstəmlə yerində yazılır səs, sonra gəlir növbəti mərhələyə. Biz İslamla onu studiyada gələn materialdan artıq daha keyfiyyətli, daha üzə çıxası material alırıq. Aha, uşaqlar, belə danışaq da, bilirsiniz ki, keçmiş dövrdə, yəni Sovet dönəmində Sovet filminin, hətta Azərbaycan filminin belə Sovet
filminin dəstəyi var ki, Azərbaycan filmi belə inkişaf etmiş bir dönəm idi. O dövrdə heç deməzdim ki, türk filmləri elə də yadda qalan, sevilən, indi baxanda belə gülünc olan bizə filmləri idi. Həqiqətən də səslənməsinə, danışıqlara belə gülürdük. Gülürük indi. O vaxt bizim üçün bəlkə də maraqlı ola bilərdi. Hətta bizdən öncəki nəsil üçün. Amma Azərbaycan filmini o dövrdə elə keyfiyyətlə, elə gözəlliklə, elə peşəkarlıqla çəkilib ki, yəni o dövrdə heç belə texnologiya yox idi. Bu qədər aparatura yox idi keyfiyyətli iş görmək üçün. Həqiqətən də böyük səy göstərmək lazım idi. Çox çətin idi. Adi bir kameralar belə özünüz bilirsiniz ki, çox çətin bir şəraitdə işləyirdi. Amma eyni zamanda da oradan gözəl iş ortaya rəsəyə qoyulub ki, indiyə qədər o filmlərin səslənməsi insana böyük zövq verir. Hər bir şey yerli yerində, hər detal, yəni adi bir kağız səsi çıxacaqsa onu belə çox peşəkarlıqla təqdim eləyə biliblər. Amma indi nəzərə alsaq ki, texnologiyanın inkişaf etmiş bir dövründə yaşayırıq, hər bir şey mümkündür, hər şey pulun başında durur ki, gözəl aparatura, gözəl keyfiyyətli bir iş görmək üçün texnologiya qurub düzəldəsən özünə bir məkan. Amma yenə də onun arxasında duracaq işi bilən bir insana mütləq ehtiyac var. Yəni, bunu aldım, bitdi, yoldan keçən birini gətirib otuzdurmaqla olmur. Çünki zövq sizin işinizdə çox böyük əhəmiyyət kəsb eləyir ki, bu işi zövqlə görmək lazımdır. Mən çox üzr istəyirəm. Əslində, yəqin həmkarlar da razılaşar mənimlə. Zövqdən əlavə burada bizim ümumi, yəni milli genetikamızda belə bir şey var. Biraz tənbəl xalqıqda biz. Biraz yox, çox. Yəni yerindən durmaq və yaxud, hər hansı bir işi axıra kimi görmək kimi bir problemimiz var. Amma ki, yəni nəzərə alsaq ki, biz hansı setlərdə kimlərlə işləmişik, ona görə yəni biz deyəndə mən bütün komandanı nəzərdə tuturam, amma ki, yəni əsasən də yenə deyirəm, ən birinci mərhələ ən əsas mərhələdir. Yəni yerində əgər səsi bir damcı, misal üçün desən ki, hə, yaxşıdır, studiyada düzəldərik, misal üçün mən o dəfələrlə olub ki, Orxanın misal üçün hansısa bir şəxsi problemlərlə və yaxud hansısa bir şəxsi məsələlərlə əlaqəli setə çıxmamaq kimi bir problem olub. Mən çıxmışam onun yerinə və həmin gün səs praq olub. Başa düşürsünüz, yəni bu çox belə ixtisaslaşma gedib də bizim komandanın arasında. Yəni mən hər öz işində olsun. Çox kiçik və əhəmiyyətli bölmələr var. Misal üçün ümumi səs rejissorluğu adlandırdığımız bir şöbənin çox kiçik bölmələri var. Məsələn, yerində səs, səs operatorluğu adlanır və yaxud səs sound recordist deyirlər ingilislər buna, səs yazan. Ondan sonra boom-man var ki, o boom-un tutulmasından o əllər arasında məsafəyə kimi o çox önəmlidir. Bu barədə daha ətraflı Orxan danışar. Və növbəti mərhələlər gəlir. Misal üçün səs dizaynı, artıq orada İslam başlayır işə və sonra mixing mastering. Orxan, mənə elə gəlir. Orxan, buyur, onda sən səlahiyyətən düşən işlər özün danış. Sağxam, Sovet dövründən demişkən, mən onu qeyd eləmək istəyirəm. Düzdür, həmin dövrlərdə filmlər çox yaxşı alınırdı, çünki o həmin dövrlərdə dublyaj nəyə görə yaxşı alınırdı? O dövrün aktyorları o dublyaja hazır idi və həmin o kino məktəbindən çıxmışdılar ki, demirəm indi kino məktəbimiz pisdir, indi də yaxşıdır. Sadəcə o dövrün aktyorları daha yaxşı, daha real, yəni onu hissələtdirə bilirdilər. Ki, daha peşəkarlıq üzərində çalışmaq var idi. Bəli, bəli, daha peşəkarlıq üzərində çalışmaq var idi. Gələn kimi ulduzdur. Amma bir şeylə sizinlə razılaşa bilmirəm ki, o dövrün o səs effektləri zətlər, mən elə bir Azərbaycan filmi tanımıram ki, mən səs effektləri yoxdur, yox. Yəni elə bir film tanımıram ki, mən orada səslər, yəni mən tam qane eləsin Azərbaycan kinosu kimi. Düzdür, bizdən qabaqçılarda o dövr olmayıb, o texnologiya olmayıb. Bir də bir sözü qeyd eləmək istəyirəm ki, bu keçmişdən özümüzdən böyük bütün səs rejissoru və bütün kino işçilərinə hamısına hörmətlə yanaşıram. Sadəcə olaraq mən bu işə başlayanda Pərvizlə bir yerdə bizə çox mane olmaq istəyənlər var idi. Onlar bilmirəm, bəlkə də təsəvvürlərində yox idi ki, bu alına bilər. Niyəsə Sovet məktəbindən, Sovet dönəmindən başlarda belə bir ideya qalmışdı ki, kino yerində səs mümkün deyil, olmaz. Oradan filan səs gedəcək, bəhmən səs gedəcək, mütləq gərək post-production olsun, sonra yazılış olsun studiyada və bunlar da artıq xərclər tələb edən şeydir. Və sonra o aktyorlar gəlib, həmin o hissləri, həmin o atmosferi yarada bilmirlər həmin o şeydə. Düzdür, bütün aktyorlara aid deyil. Və səs rejissorlarından da çox şey asılıdır ki, yəni həmin istədiyini aktyordan ala bilsin. Amma biz böyük əziyyətlərlə, yəni buna nail olduq. Təbii ki, bu çətin tərəfidir, amma mən bir söz demək istəyirəm. O bayaqki söhbətimizə qayıdanda ki, aktyorların sözünün, nitqinin, pafsının üst-üstə oturmasından mən danışıram.
Yəni orada indiki kimi səs effektləri əvvəl ki təbii ki yoxdur. İndi daha peşəkarcasına var. İndi məsələn adi bir biz izlədiyimiz yeni filmlərdə Razıyam, əgər tamam. kəndi göstərirsə, o kəndin artıq gözəl bir ab havası. Əvvəlki filmlərdə o yoxdur o qədər. Məsələn gözəl yəni, filmlərimiz var, Ögey ana kimi filan. Ora gözəl indi işləsəz, gözəl səs effektləri atmaq mümkündür, amma o dövrdə yox idi. Yəni, ən əsas məsələ əslində başlayır kadrda olan şəxsdən. Çünki kadrda olan şəxs onu necə hiss eləyir? Həmin hissi studiyada verə biləcəyimi o məsələ var. Siz məndən daha yaxşı bilirsiniz ki, bugün aktyorluq sahəsində fakültəsini bitirməyən adamlar aktyorluq eləyirlər. Hı. Burada heç bir qəbahət yoxdur əslində. Mən qətiyyən qınamaq kimi bir fikirdə deyiləm. Sadəcə sənət istedadına bağlı bir işdir. Misal üçün, bizim özümüzün belə rastlaşdığımız belə hallar olub. Gəlib o mərhələyə çatırsan ki, hər hansı bir plugin deyək, effekt deyək, onu artıq o dərəcədə bilirsən ki, ondan o yana irəliyə bilmirsən. Burada artıq akademik bilgilərə ehtiyac qalır və onda açırsan və yaxud ya YouTube-u, ya forumları, oradan hər hansı bir informasiya toplayırsan. Amma ki, elə olur ki, heç orada da o lazımı professional informasiyalar olmur, onda ancaq şansımızı necə deyirlər? Türkiyədə bir dənəmək lazım. Hə, ancaq qalır onu gözləmək ki, kimsə ya Almaniyadan, ya nə bilim, hansısa bir ölkədən mütəxəssis çıxsın qarşımıza, həmin ondan soruşaq. Onlar da yəni, elə belə vermirlər həmin informasiyanı, yəni hər hansı bir məbləğ. Təbii ki, maddiyyat ona görə, yəni, əslində, bizim komandanın, yenə deyirəm, bizim komanda çox istifadə edirəm bu sözü. Bizim komandanın özəlliyi ondadır ki, biz müəyyən maddi məbləğ əsirgəmirik ki, müəyyən şeyləri öyrənmək üçün. Yəni, keyfiyyətlə kəmiyyət yan-yana gedir sizin üçün, bəli, belə baxıram ki. İslam fikirlərini bilmək istəyirəm, sakit-sakit oturub bir qırağda. Mən deyəcəyim olduğum şeylər hamısını dedilər. Hə, sən otur, bax onda, yaxşı. Ümumi deyirsiniz ki, məsələn, Sovet dövründə olan filmlərimiz daha yaxşı idi. Orada razıyam, yəni tamaşaçı onsuz da belə səsi görüntünü duymur, elə şeyləri görmür. Deyir, ümumiyyətlə yaxşı kino idi. Köhnə kinolar yaxşı idi, o düzdür. Amma bəzi şeylər var ki, məsəl üçün, indi deyirsiniz, orada kəndin abu havası, adama xoş təsir apar. Məsələn, bu mənim öz fikrim idi, tamaşaçı fikri deyil. Ən azından mən də incəsənət universitetdə təhsil almışam və belə nəzərə alsaq ki, çox kiçik yaşlarından televiziya sahəsində və bu işdə məlumatlı biriyəm deyə. Yəni, səsin oturması deyirəm. Bu yaxınlarda indi adını çəkməyəcəm, amma yaxın bildiyimiz insanlardan biri, hər birimizin tanıdığımız insanlardan biri rejissordur. Bir film çəkdi və o filmi izləməyə getdik. Səhv eləmirəmsə də siz də o filmdə idiniz. Yəni oradakı səslənmə, bilmirəm, burada adı qeyd olunmayıb deyəsən o filmin. Yoxdur. Yəqin ki siz işləməmisiniz onu. Burada adı qeyd olunan filmləri siz işləmisiniz. Hansılardır? Xoxan, My Name is İntiqam, Şər Qarşanda, Niyyət, aktrisa, Niboysa Yastabu. Şər Qarşanda da işləməmişəm. Şər Qarşanda mən işləmişəm. Onun Svidzenəsini azad edəcək, Samir Kərimovun filmi. Hə, azad olmalı idi, burada azad da yoxdur. Azad olmalı idi, müəyyəsələrdən gələ bilmədi. Evet, bu filmlər qeyd olub, bu filmlərdən başqa hansı filmlərdə olmuşsunuz? Var, orada çox filmlərimiz var ki, hansı ki arxivlərdə yatır, onu heç kim görmür. Bu siyahıda olan filmlər hal-hazırda kinoteatr üçün. Hə, yəni tamaşaçıların izlədiyi filmlərdir, çünki onlardan xəbərləri yoxdur. Biz ona görə bunları qeyd etdik ki, yəni bilsinlər ki, hansı işləri görürsünüz. Ən qədər qısa filmlər var ki, onları qeyd eləməmişəm. Bu film bizim ümumi hesablasaq, yəni köhnə filmlərlə indiki filmlərdə çox fərq var, həm aktyorluq baxımından. Təbii. Yəni, dövr keçdikcə mümkün deyil o dövr ki, aktyorlar kimi, o üzr istəyirəm, sözünün kəsini olmasın, balan toyunda deyirlər. Yox, mən nəyə deyirəm? Baxın, o dövrlərdə bizim xalq artistlərimiz belə, məsələn, indi bizə baxanda bəzi hallar gülməli gəlir. Məsələn, Amalia Pənahovanın pafası və yaxud da digər Həsən Turabovun pafası. Başqa idi, o vaxt elə idi, yəni rəftar, danışıq, hətta bir-birinə hörmət, hətta bizim valideynlərimiz bəlkə ailə qurduqdan sonra bir-birlərinə siz deyə müraciət edən insanlar var. Bəli, o vaxt o dövrdə o elə idi, artıq bir stereotip var idi. O vaxtın tələbatı o idi, yəni. İndi bizə gülməli gəlir. Ona görə də çox vaxt yaşlı aktyorlar qəbul etmir gənc nəsli ki, rahatdırlar, çox sərbəstdirlər, çox özlərinə razıdırlar. Amma bu dövrün tələbatıdır, bəli. Həyatda necə sərbəst yaşlısınsa, həmin şey qadırlar. Məsələ var ki, o vaxtı filmlərdə hamı peşəkar idi. Yəni, ancaq peşəkarlar işləyirdilər. Yəni, hərə öz işini görürdü. Necə atalarım bir misal var, çörəyi ver çörəkçiyə, birində üstləri. Hərən öz işi var idi. Məsəl rejissorluğu
səs rejissoru aid idi. Yəni elə indi hal-hazırda elə şeylə rejissordur, həm montajını eləyir, həm işığını qurur. Yəni belə olmaz da, hər hənin öz işi var, hər öz işini görsə daha daha belə professional bir iş görmək olar. Mən İslama qatılıb onu demək istəyirəm ki, maddiyyat nəzərə alsaq, maddiyyat indi öz yerində. Mən ilk dəfə o vaxt filmə gələndə, ilk setə çıxanda... Hansı film idi, yadındadır mı? İlk dəfə ümumiyyətcə işlədiyim film Pərvizlə işləmişik, Səfərimsə Sirat Körpüsü filmində. Amma o filmin setində mən olmamışam, biz onu sonradan səsləndirmə prosesində. İlk film, ilk setdə olmuşam mən... Onlarda yəqin televiziyada çəkmək, hansı televiziyada? Olsun, fərqli. INS TV-nin serialı idi, Qaydasız Döyüş. İlk yazdığım səs və ilk dəfə heç bir təcrübəm olmadan normal iş çıxartdığım bir iş olub və o setə mən tək çıxmışam, orada alınıb. Və mən orada gördüm ki, İslam deyir ki, hər kəs öz işinə məşğul olmalıdır. Mən onda səsə, ümumiyyətlə, kinoya gəlişi səsdən görürdüm. Yəni, çox adam bu gün operatorca deyirlər ki, nə baxsa boom tutub, ümumiyyət səs rejissorluğuna ötəri baxırdılar, kinoya keçid bir mərhələ kimi baxırdılar. Amma bu normalda belə olmalı deyil. Əgər bu işlə məşğulsansa, əvvəldən başlamısansa, sona kimi gedib nəsə bir nəticə əldə eləmək lazımdır. Bu, səsə vurulub, səsi sevib, onunla işləyib və başqa bir sahəyə keçmək... Normal bir şey deyil də mənim fikrimcə. Bir dənə də çətinliyi yaradan bizə bir şey var ki, məsəl üçün, aktyordur, film çəkir və yaxud da rejissordur. Gəlir baxanda, məsələn, filmə baxır, biz hazır tamamlamışıq filmi, göstərir ki, baxın necədir səs. Gəlir bizə, işimizə müdaxilə edir. Məsələ deyir ki, mənim səsimi biraz aç, biraz qalınlaşdır, yəni biraz effekt ver, yəni burada bu səsi çıxar, yəni xoşuma, öz övqünə uyğun düzəldir deyənə. Yəni bizim işimiz, yəni bizim ideyalarımız alt üst olur da. Yəni hər hansı öz işini. Var, yəni o icazə var mı ki, aktyor gəlib müdaxilə eləsin? İcazə yoxdur əslində, məsələn, amma məsələn, obrazını oynamağına müdaxilə eləmirsiniz. Bu da sizin işinizə eləməməlidir. Amma eləməməlidir, amma bizdə var. Bizim ammalarımız bitmir. O olmasa, təkcə bizim işdə deyil. Məsələn, mən yəni bundan əlavə səsdən əlavə aranjmanla məşğulam, müğənnilərlə işləyirəm. Məsələn, müğənnilər gəlir, aranjman edirəm, öz ideyalarımı qoyuram, baxır. Deyir ki, burada ən yaxşı yeri göstərirəm, ən yaxşı yeri deyir ki, buranı çıxartı, xoşuma gəlmir. Bax, artıq zövqə aiddir. Və Xuxan filmindən görüntülər gedir, hal-hazırda çox sevdiyim filmlərdən də dostlarımızın işini. Kim işləyib bu filmi? Səsi. Səsi yerində Orxan. Filmi səsin yerində mən yazmışam. İki Orxan yazıb. Orxan Ağalarov və Orxan Həsəndir. Tıxan ləqəbli, o da rapperdir. Və yerində mən yazmışam Orxanla. Bir səhnəyi mən yazmışam, o da bıraq olub. Hansı səhnədir? Şəhriyarın restoran səhnəsi var orada. Qadınla oturub o müzakirə eləyir. Həmin səhnəyi mən yazmışam. Həmin gün Orxan toydaydı. Və həmin səhnəyi sonra, yəni, o biri səhnələrin üstündə elə bil 4-5 səhnəni bir günə işdirdimsə, bu səhnəni 4 günə işləmişəm. Elə bir şey. Bunun bütün musiqi və səs effektləri İslam Şirvani tərəfindən olub. Yəni, bizdə mərhələli etapdır da. Yəni, birinci yerində səs yazılır, ondan sonra səs gətirilir studiyaya və studiyada təmizlənir. Və ondan sonra artıq səs effektləri düzülür və sonra başlanılır uzlaşma prosesi, mixing və mastering. Səhnə arxası görüntülər. Onu da qeyd eləmək istəyir ki, bu filmdə, ümumiyyətcə biz işlədiyimiz filmlərdə çalışırıq elə olsun, amma məkanlarda çox fazla imkan vermir. Bu filmin məkanı ona imkan verib ki, filmin 100% küyləri, səsləri, dialoqlar hamısı yerində yazılır. Yerində yazılır. Qətiyyən səslənməyə girməyib film. Bu da ilk filmdir ki, həyatımızda bizim, yəni, heç kim müdaxilə eləmədi. Bəli, prodüserlər çox sağ olsun. Çox, çox yaxşı Orxan Mərdan və Zaur Müjdəzadə. Sırf yaradıcılıq iş görmüşük də burada. Hamı öz ideyalarını qoyub. Yəni, hətta elə bir mərhələ var idi ki, filmin soundtracklərindən biri o Hoppanım düşüm damınıza məsələsi. O biz səsi işləyə-işləyə İslamla belə bir-birimizə baxa-baxaq ki, bəlkə nəsə eləyə-eləyə-eləyə-eləyə bir də baxdıq ki, vay, soundtrack əmrə gəlib. Prodüserlər də gəldi ki, uşaqlar nə edəmsiniz siz? Yəni, doğrudan bu çox qürur verici bir şeydir ki, bu həmin filmin, bu Xoxan filminin prodüserləri tamamilə dedilər ki, uşaqlar dost işinə giririk, ola bilər film alınmasın, yəni burada heç bir qəbahət yoxdur.
giririk işə, alındı, hamımızın uğurudur. Amma deyərdim ki, Azərbaycanda ən çox kinoteatrlardan çox tələbat olan film oldu. Və indi bu My Name is İntiqam filmindəndir, Moldova çəkilişlərindir. Bəli, ikinci. Aha, ikinci səsi bilirəm. Birdə də deyəsən, Orxan, sən idin. Birdə də, biz yaxşı işləmişiz. Çünki mən olmuşam orada bir kadr çəkilişdə, diktor, xəbər aparıcısı kimi. Onu da bilirəm ki, Orxan gelişdirirlər orada. Bu ikincidə də mi sənsən? İkincidə də mənim, bəli. İkincidə Orxandır və Rüstəmlə. Bax, bu çəkilişlərdən necə? Məncə, bunlar sonradan yazılma ola bilər burada, hə? Yox, onların da 100% hamısı yerində. Hər şey yerindədir, bəli. Bu qədər. Yəni, amma deyim sizə ki, bu daha çətin bir işdir. Çünki burada fərqli-fərqli məkanlar var, hava. Fərqli məkanlar. Amma sizə deyim ki, Moldovada biz üçün işləmək daha rahat oldu. Nəinki niyə burada. Niyə, səbəb nə idi? Səbəb odur ki, bizdə niyəsə insanları sustura bilmirik. Deyirik ki, çəkilişdə sakit olmaq lazımdır. Burada biri danışır. Mütləq kimisə telefonla mesaj gəlir. Mütləq bir kimsə arxada danışır və yaxud soruşur, nə çəkirsiniz? Diri film. Rövşənin sözü olmasın. Soruşurlar, nəyə cavab? Yəni niyəsə təəccüb kinoda çəkilir. Birdəki yəni çəkiliş qrupu arasında ümumi bir sorğu aparılsa, statistik sorğu aparsaq ki, kim kimdən daha çox belə ancaq çəkiliş prosesində gedir də şəxsi münasibətləri, kimdən daha çox zəhləviz gedir. Orxanın adı birinci yerdə. Milyon faiz, yəni çünki o hamı əmin Orxanın edir. Orxanın hallar olub ki, 2 tutalım kilometr o tərəfdə fabrik işləyir, onu söndürtdürüb ki, səs düşür. Saxlayın, biz çəkilişdə. Axırıncı yol filmində, bəli, sağ olsun İlkin Gil prodüserlər sözünü yerə salmadılar. Bütün zavodun işini dayandırdılar. Hətta bir fabrik var idi, orada bir çəkiliş edirdik. Oranı da bütün işini dayandırdılar. Bəli, mənim xahişim. Mən onu qeyd eləmək istəyirəm ki, nə qədər belə prodüserlər və rejissorlar da qeyd eləmək istəyirəm. Ciddi yanaşırlar səsə. Onda o istədikləri keyfiyyət alınacaq. Sən kartlar itmir. Kartlar itmir. Məsuliyyətlə yanaşılır materiallara. Misal üçün, setdə sən deyirsən belə, bu deyir, Svizeniyada, studiyada fikirləşər izad. Sonra o istədiyin nəticə olmayanda sənə zəng edir ki, qardaş, bəs flon səhnənin səsi niyə belədir? Qeyri-peşəkarlıq məncə öyle başlamış. Hər şey oradan başlayır. Ona görə mən demək istəyirəm ki, bugünkü gün rejissorlarımız da, tək rejissorlar yox, rejissordan tutmuş film setində olan fəhləyə kimi hamı yerində səsə hazır olmalıdır və sonradan o proses başlanmalıdır. Aktorun geyimindən tutmuş bütün qrupanın ayaq geyimlərinə kimi ki, artıq səslər çıxarılmasın, orada olan texnikalardır, dollidir, nə bilim, krandır, onların hamısı yəni yerində səsə hazır olmalıdır. Təbii ki. Amma bir şey bəyənirəm, əslində Pərviz bayaq söylədi ki, söyləsəz ki, kimdən setdə, məsələn, kimdən çox zəhləniz gedir, kimdən xoşunuz gəlmir, hamı Orxan adın deyəcək. Həqiqətən də Orxan, mən ATV kanalında çalışanda Orxan sonra işə gəlmişdi. Elə bir siması özündən elə bir razılığı var idi ki, doğrudan da heç kim onu sevmirdi. Hamı deyirdi ki, Allah bir təzə oğlan gəlb sifətindən zəhirmar yağır. Ən birinci sevməyən də sizin yanımdadır. Səs yazmağa getmək istəmirdim onun üzündən, inanın. Doğrudan belə çox istəmirdim onu. Yəni, belə bir zamik işləyirdi bir də bizdə. İndi də var deyəsən də, zamik səs yazmada var. Bilməm hansı bölməyə baxın. Xəbərlərdə. Hə, xəbərlərdə səhv etmirəmsə. Artıq İslam gələn, Orxan gələdə başlayırdım ki, ay Allah, Zamiq, sənsən yoxsa təzə gələn oğlan, ay Allah, nə olar, sən gedənə qədər deyinə gəlim, səsi yazım, zələm gedir o oğlanla. Bir dindirmirsən, danışmır, gülmür, güləsən, ağlamır, ağlayasan, bilmirsən, elə bir nə, hə, keç, yazın. Deyin, belə elə bir sifəti var idi. Sonra yavaş-yavaş insanları tanıdıqca öyrəşirsən, hər kəsin İngil qaydasız döyüşləri yazdıq, üzünü, əzəlləri başladı işləməyə. Elə şeylər oldu. Və sizə bir söz deyəcəm indi, bəlkə də təəccübləncə siz bilmirəm, amma hər üçünüzdə şikayət gəlib mənə. Nə kimi? Mən bilirəm deyəsəm. Səncə, nə bilirsin, de görüm. Hardan gəlib şikayət? Nə şikayət? Bayaq oturduğumuz otaqda selfie çəkdirdik. Yox, yox. Və hər üçünüzlə işləyən bir həmkarınız olub. Deyir ki, orada özlərindən çox danışmasına üçü də filmləri gecikdirirdi, bezirdim onların üçün. Hə, mən bildim, cüzgüdən gördüm. Xəyalədir bu. Yəqin ki, xəyalədir bizim arxivdə işləyirdik. Həqiqətən, hə, mən bacım xəyalə işləyirdim ilə də. Amma mən xəyalə heç o material gecikdirməmişəm. O halda gecikdirmişəm ki, ondan nəsə istəmişəm, onu verməyib. Məcbur eləyib otağıma qaldırmaq üçün gecikdirmişəm materialı. Aha, bax, xəyalə gördüm, qısırlar sənlə. Mənim elə də toqquşmam olmayıb da Xəyalə xanımdan. Çünki dublyaj redaksiyasını qurub qaçmışam ATV-də. Qurub atıb mənim üstümə. Bax, ona görə deməli. Xəyalə də məndən ancaq gəl. Sən nə vaxt görə məndən kaset istəyirsən? O vaxt kaset gəlir.
Və həqiqətən də illər keçdikdən sonra hər kəs öz yerində özünü hardasa artıq peşəkarlaşdırır və hardasa artıq öz adını təsdiqləyir. Ümumiyyətlə belə olur da. Deyir, əvvəl sən adına çalış, sonra adın sənə çalışsın. Hər birimizin keçdiyimiz o dönəm olub. Yəni ki, çalışmışıq, vuruşmuşuq. Keç olmasa o adı bəlli bir ad kimi, bir imza kimi özüm üçün püxtələşdirim ki, sabah deyiləcək bir yerdə uşaqlar bu işi kim görə bilər, kim daha yaxşı görə bilər? Məsələn, desinlər ki, hə, Orxan bu işin peşəkarıdır. İslam eləyəcək, çağırın onları. Məsələn, Pərvizin işində söz yoxdur. Bu ad üçün müxtəlif bir zaman gedir də, bir xeyli müddət gedir. Zamanınızı hesablamışsınızmı? Səs işinə nə qədər vaxtınız gedib? Ümumiyyətlə, biz hal-hazırda o dönəmdəyik. Yəni, kim nə soruşursa, filmdə səs ya nəsə bir iş soruşanda, yəni bizim adımızı çəkirlər, belə bir çıxmasında. Yəni, hal-hazırda o zamanı biz keçmişik, o əziyyətli dövrü keçmişik, indi hal-hazırda ancaq işləri qəbul edirik. Təbii ki, bax, bu artıq olub ki, bu əziyyətli dönəm olub ki, indi ada çəkilən qurumlardansınız, nə deyim, şirkətsiz və productionsızmı. Amma eyni zamanda mən bu müddəti bilmək istəyirəm ki, nə kimi maneələr, nə kimi çətinliklər, nə kimi dəstək olduğumu, olmadığımı, yoxsa elə öz qazancınızı qoymuşsunuz hər zaman. 2005-ci ildən, yəni bir may aylarından, ümumiyyətlə 2004-dən biz Pərvizlə başlamışıq rep sənəti ilə. Pərviz rep işi Pərvizdə uğurlu alındığı üçün o davam elətdirdi. Bizdə isə İslamın özü də repdən başlayıb. Ümumiyyətlə Azərbaycan səs restoranı çoxdur. Demək istəyirdim mən. Azərbaycan səs rejissorlarının çoxu 80% deyərdim ki, rapperlərdir hal-hazırda. 80-99% elə rapperlərdir. Bu nədən irəli gəlir? Çünki bizdə, məsələn, rapdə rapperlərdə indi toy müğənniləri kimi pul yoxdur. Yəni, rapdən pul qazanmaq olmur da. Hamısı da kasıb olurlar, tələbə vaxtlarından ancaq yol puludan zaten belə qırıb uşaq yaşlarından yığırdı, çalışmışıq ki, özümüz yəni, studiyaya gedirdik. Ona görə studiya verməyə pulumuz olmadığına görə biz başlayırdıq özümüz qurdalayıb öyrənməyə. Belə-belə-belə-belə bu işin peşəkarı oldu. Demək istəyirəm ki, Pərviz bizim üzərimizdə öyrənib səsi. bütün treklərimizi zibil eləyəli. Sonradan ona düzəldi. O qədər zibil elədim treklər ki, axırda yəni onlar dedilər ki, şey, yox, bu yaradcılıqdır. Keçdilər ancaq səsə, mən qaldım burada. Bu yox. Daha effektli olur məncə. İnsan çünki bir işi özü sevərəkdən, araşdıraraq, öyrənə gəldikdə həm işinə bağlılığı çox olur, işini sevir. Həm də ki, onu hər yolunu bilirsən, artıq hər maneəsini bilirsən. Bir də ki, heç dəstək olmayıb bizə, yəni əksinə daha da mani olmağa çalışırlar, yəni köhnə səs rejissorları. Bəli, ondan əlavə, yəni dəstək həm də belə məqamlar var da, misal üçün, əməyi dəyərləndirmək kimi bir şey, elə bir məkanda yaşamırıq da ki, burada əmək dəyərləndirilsin. Gözləməyin bunu. Amma ki, o ki, qaldı püxtələşməyə və keçdiyimiz müddətə, yəni baxmayaraq ki, biz indi ölkənin ən professional komandalarından biri sayılırıq, bəlkə də nə bilim, yenə yekəxanalıq çıxmasın, birinci sayılırıq, amma ki, bu o demək deyil də ki, biz özümüzü tam olaraq istədiyimiz yerdə görürük. Yox, hələ bu o deyil. Çünki adicə dublyaj sahəsində işləyən bizim dostlarımız var, hazırladığımız uşaqlar var ki, misal üçün onlar dublyaj sahəsində işləyirlər və bizə onların işlədiyi materiallar gəlib çıxanda baxırıq ki, misal üçün Hollywood tamamilə səsləndirmə ilə işləyir. Bizi kimi yerində yazmır səsi. Hollywood yerində aktyoru bir 4 dəfə oynada bilər rahatlıqla və aktyor onun üçün oynayacaq. Birinci dəfə, amma ki, bu məsələ bilirsiniz nədən gedir? Bizi kimi studiyaya salıb sonradan folio yazmırlar, yəni sonradan səs yazmırlar. Orxan, yenə deyirəm, bunu məndən qat-qat yaxşı izah eləyir, amma mən sadə Orxan terminlərinə izah eləyəcəm, mən belə loru dildə izah eləyim. Misal üçün, biz sizinlə danışanda siz əlvizi belə hərəkət elətdirdiksə, o dərhal qeyd olunur, orada qeydlər aparılır və ekrana baxa-baxa ikinci dəfə sizi danışmadan onu oynadacaqlar. Və bütün bunlar yazılır. Yerində təzədən bəli, yəni aktyorun işi bu, aktyor da bilir ki, hansı işə gəlir və qonorar da ona uyğundur. Yəni ona görə biz burasını çox sevdim. Ona görə aktyora deyəndə ki, misal üçün filan rolə filan o ssenarini oxuyur. Ssenarisini tamamilə incəliyir, çünki bu çox önəmli məqamdır və o ssenariyə görə məbləğ deyir.
Yəni bu tam normal bir prosesdir və dünyada inkişaf eləmiş prosesdir. Biz Moldovanın özündə də bununla rastlaşdıq ki, belə bir sistem artıq orada da var, amma təəssüflər olsun ki, bizdə hələ ki yoxdur, amma bu demək deyil ki, olmayacaq, yəqin ki, olacaq yaxın illərdə. İnşallah. 11 il ömrümüzü xərcləyib 30% nəyəsə əldə eləməyə, yəni nail olmuşuqsa, ömrümüzün qalan hissəsində buna xərcləməyə hazırıq inşallah. İnşallah. İstəyirik ki, Azərbaycanda ümumiyyətcə səs olsun. Azərbaycanda səs rejissoru yoxdur deyə anlayış olmasın. Biz onu tam yerinə yetirə bilməsəksə öz ömrümüz yəni ömrümüz çatan bir müddətdə ən azından əmin olaq ki bizdən sonra gələn səslə işləmək istəyən insanlar o çətinliklə üzləşməyəcək necə ki biz üzləşmişik. Biz ancaq xarici mənbələrə şey eləyirik. Yəni xarici mənbələrdən öyrənirik, xarici ədəbiyyatlara əl atırıq, xarici videolara əl atırıq ki, oradan öyrənək. Çünki burada var, amma olanlar da artıq analoq sistem, indi yəni rəqəmsal sistemdir, digital sistemdir, olanlar isə analoq sistemdə işləyiblər və onu bilənlər də bizə nəsə öyrədiblər, amma özləri də yəni bizdən digitalı, yəni Pərvizdən hallar olub ki, digitalı öyrənən səs rejissorları olub ki, halbuki bilmirlər. Yəni normalda onların öz dövrlərinin şey olub. Amma biz istəyirik ki, bundan sonra bu məktəb yaransın Azərbaycanda. İncəsənət Universitetində oranın yaradıcılarını müraciət eləmək istəyirəm ki, bu fakültə yaransın Azərbaycanda. Mən bunu bu fakültə yoxdur bizdə. Bəli, fakültə yoxdur. Şəxsən ən lazımlı gərəkən fakültələrdən biri elə bu, digəri operatorluq. Bunu kurs kimi uşaqlar gedib öyrənirlər. Yəni universitetin daxilində belə bir şərait yaradılmayıb, belə bir fakültə yoxdur ümumiyyətlə ki, təhsilini alsınlar. Sonra biz peşəkar axtarırıq, çəkəcəyimiz bir filmdəmi, klipdəmi, bir reklam çarxındamı. Ümumiyyətlə universitetin tərkibində reklam bölümünü öyrədən bir bölüm olmalıdır. Reklam işini görən bir bölüm olmalıdır. Reklam menecerliyində, ümumiyyətlə menecerlik işində elə uşaqlar oxuyur ki, reklamdan heç anlayışları yoxdur. Məsələn, menecer çalışır bunlar. Və yaxud onun çəkdiyi reklamda mən çəkilmək istəmərəm. İnanın ki, doğrudan. Yəni, mən bir şeyi bilirəm ki, bu işi, bu incəsənət işini, ümumiyyətlə sənət işini görən insanın birinci görkündən belə, baxışından belə zövq olmalıdır. Mütləq. Yəni, mütləq ona baxanda sən zövqlü bir ab-havı görməlisən. Şərt o deyil ki, yox, hansısa bahalı markadan gedib ayaqqabı geysin, nə bilim, paltar geysin. Yox, bundan getməyin. Hələ çatıb olmuş. Hələ ki, maaşımı çatmır ona. İnşallah çatar. Amma bir söz deyim, həqiqətən də, yəni, baxmayaraq. Amma belə adamın üstündə Allah var, baha işləyirik. Öz-özünü qoyur, bir yapır eləyir, görürsən. Baxmayaraq ki, mən də sevmirəm o şeyi. Artıq 14 il olur ki, mən ATV telekanalından başlayanda, yəni o peşəkarlığı desəm, heç əvvəlki dövrləri demirəm. Biz onda elə məktəbdə oxuyurduq. Əvvəlki dövrləri demirəm. 14 il olur. 14 ildə valla mən digərləri kimi sevmədim o şeyi ki, mən efirdəyəm, aparıcıyam, məni tanıyırlar deyənə, mən mütləq ki, filan brenddən geyməliyəm, filan markadan geyməliyəm. O mənim üçün olan bir şey olmadı. Ən azından deyim ki, valla ən ucuzusu da oldu, amma mənim əynimdə, mənim görkəmimdə, mənim təqdimatımda o elə sevildi ki, yəni bəlkə də davamlı olaraq hansısa markalardan geyinən bir xanım həsəd apardı ki, onu haradan almışsın, mən də geyinim. Onu göstərmək var, o zövq, o göstəriş, bəli, insanın təqdimatından asılıdır. Mən də ona görə söyləmək istəyirəm ki, həqiqətən də bu universitet, İncəsənət Universiteti məsələn, bir ara bu üzərində iş aparıldı ki, həqiqətən də insanlar, uşaqlar, tələbələr, daha doğrusu abituriyentlər bu universitetə istedad baxımından götürürsün. Necə ki, öncəki dövr kimi istedad mütləq idi, amma təlim hissəsi sonradan imtahan idi. Çox təəssüf olsun ki, bizim sonraki il. İnsan istədiyi institutə girə bilməyən, bəli, insan balı az bal az toplayıb sonra sənət universitetinə girməlidir. Bu, bəli, bizim işimizi, gələcəyimizi, filmimizi, bəli, mahnı, musiqi işimizi, yaradıcı senarist işimizi. Senaristlərimiz çox biabırçı vəziyyətdə azdır. Biz çəkmək istəyirik, yaratmaq istəyirik, siz səs yazmaq istəyirsiniz, rejissor çəkmək istəyir. Mən həm rejissorluq təhsilim var, həm aktyorluq təhsilim, məsələn, aktyorluq təhsilimə uyğun, məsələn, bir rolumu canlandırmaq istəyirəm, amma tutarlı, fərli, səviyyəli və dünya standartlarına cavab verəcək bir ssenari yazanımız yoxdur. Bax, bu cəhətdən də müxtəlif peşələr var ki, Sovet dönəmində bəlkə yararlı deyildi o peşələri universitetdə kurs şəklində, qrup şəklində təqdim etməkdir, amma indi çox vacibdir bizim üçün. Məsələn, heç müraciət etmisiniz mi harasa bir artıq özünüzü tutub, sözünüzü deyən bir insanlar kimi ki, gedək danışaq, bəlkə harasa bir dəstəyimiz olsun ki, bizə kömək eləsinlər. Belə əvvəldən biraz başlayayım. Bayaq öyrənmək, öyrətmək məsələsindən getdi söhbət. Mən onu deyim ki, misal, bizim
ətrafımızda çox böyük səs rejissoru ordusu əmələ gəlib. Çünki biz bizə qədər ki nəslin biraz o ağ paxıllıq deyək və yaxud nə bilim paxıllıq deyək belə sadəcə bu o, əlində olan informasiyaları paylaşmamaq kimi bir şeylər var idi da. Amma indi misal üçün biz əlimizdə olan informasiyaları həvəsi olan bütün uşaqlarla paylaşırıq. Çünki bu rikoşet kimi bir şeydir də, yəni dəyib qayıda bilər və elə formada qayıda bilər ki, səndən qat-qat üstündür və ona görə biz əlimizdə olan informasiyalarla həvəsi olan uşaqlardan mütləq paylaşırıq və çox yaxşı səs rejissorları yetişir ətrafımızda, komandada və... Və hələ də kifayətlənmir. Əgər elə bir insanlar varsa, buyursundan müraciət eləsinlər, yəni biz razıyıq. Çəkiliş... Heç bir təmənnasız yəni. Çox böyük... necə deyim, ortam var, çox böyük əhval-ruhiyyə var bizim özümüzün arasında ki, adicə elə zarafatlarımız da səs üzərindən baş verir. Yəni, bunun özü... Mətən studiyasına girirsən, yəni orada müştərilərdən çox səs rejissoru var, onu demək istəyirəm. Bəli, yəni hər səs rejissoru da şöbələşib artıq. Bilir ki, misal üçün, İslam sırf musiqi ilə məşğuldur, digəri səsin montajı ilə məşğuldur, digəri səslənməyə fikir verir, digəri tam kompresiya, Orxan hamısına fikir verir. yəni belə şeylər var. Amma o ki qaldı bizim özümüzü artıq növbəti mərhələlər çıxarmaq üçün müəyyən universitetlər filan. Bu artıq böyük məbləğlərə başa gələn şeydir. Misal üçün, ən yaxın olan universitetlərdən biri İstanbulda İstanbul SAE adlanan böyük məktəb var, hansı ki 2 ili 24.000-25.000 euroyadır və super professional səs rejissoru olaraq çıxırsan oradan və azərbaycanlılar var oranı bitirmiş azərbaycanlılar, amma təəssüflər olsun ki, Azərbaycanda işləmirlər. Çünki Azərbaycanda onların işləmək istədiyi standartları onlar üçün yaradan yoxdur. Yəni, demirəm ki, Azərbaycanda yaxşı studiya yoxdur. Yox, kino studiyanın özündə də yaxşı məkanlar var və yaxud elə studiyalar var ki, bizim arzusunda olduğumuz aparaturu orada var. Amma sadəcə insanlar investisiya yatıranda biraz düşünmədən yatırırlar investisiyanı və nəticədə nə olur? Nəticədə yaxşı mütəxəssislər yetişmirlər. Bizim əlimizdə olan aparatura, misal üçün, biz Roland R88 adlı aparatla yazmışıq bu axırıncı gördüyümüz kinoları. Bizə deyəndə ki, Roland-la yazırsınız, Sound Device-la yazmırsınız, əşi. Nəticəni qoyuruq ki, əşi, buyur. Gəl bax. Hə, gəl bax. Belə baxır. Ola bilməz axı o aparatdan belə səs çıxsın. Söhbət yenə də o aparatdan sənin nə istədiyindən gedir. Yəni, sənin onun məqqasını... Yəni, cansız bir aparat sənə həvalə olunursa, bəli, sən idarə edirsən. Və artıq, yəni, komanda bir, necə deyərlər, mexanizm kimi işləyəndə, bu altı dişli çarxlar bir-birinə keçili olanda, artıq sən bilirsən ki, səndən əvvəlki adam bunu eləyirsə, bu addım atıbsa, niyə onu eləyib? Burada əlavə folder yaranıbsa, o folderda nə ola bilər? Yəni, artıq sən bilirsən ki, misal üçün, bu səsdə bir balaca yaxa mikrofonunda sürtünmə varsa, deməli, onun ikinci dublu mütləq var. Çünki Orxan bu işi yola verən deyil də, yəni, axırıncı nəticəyə kimi. Yəni, əslində, bayaq o dediyimiz o bəyaz o zəhləsi getmək zarafatı var idi də. O həmin o, əslində, ona görədir ki, Orxan heç vaxt nə prodüserin vaxtının azlığına, nə rejissorun gün gedir, operatorun gün gedir məsələlərinə fikir verən deyil. Səs alınmayıbsa, deməli, bu dubl alınmayıb. Yəni, belə formada işləyirik. Hı-hı, ona görə də başa düşürəm səndən, niyə zərlədir? Mətənin sözünə qüvvət vacib deyil, yəni, milyonluq aparatur olsun və yaxud da yaxşı olar, 10 minli aparatur olsun. O bizim üçün olsa, laf yaxşı olar. Ondan istifadə eləmək qədər. Amma yəni, bəzi studiyalar var ki, çox bahalı aparaturadır, çox səviyyəli, yüksək səviyyədə amma var, iş amma yoxdur, işlədə bilən yoxdur. Yəni, onu alıb ora qoymağın, boş-boşuna orada qalmağın mənası yoxdur. Yəni, onu işlədə bilən olsun. Həqiqətən də, mən də onu söyləyirəm ki, yəni, çox az bir məbləğə hansı aparatura almaq olar, amma ondan elə effektlər, elə gözəl bir iş çıxarmaq olar ki. Bir dənə də məsələ var, misal üçün, ölkədə qurulan, yalan olmasın, 80% studiyanı ya İslam, ya Orxan, ya mən qururam da. Yəni, səs işinə gedib yəni, baxırsınız səhvə belə də. Ümumi səs parametrləri var, hansı ki, akustik səslənmə, aparaturan quraşdırılması. Məsələn, texniki işdə bizdən ən güclü fərbizdə, həmişə o işlərimizə fərbiz baxır. Yəni, səslənmə akustikasına studiyanı necə qurmaq, misal üçün, kvadrat metrini hesablayaraq, burada hansı materiallardan istifadə olunsun ki, səs düzgün boğulsun, qayıtma nə qədər olmalıdır. Harbısa öyrənməsə pərzi, yoxsa elə... Əslində, kiçicə
kiçici şeylər olub. Məsəl üçün yenə deyim, məsəl mən işlədiyim filmlərdə olub. Birinci işlədiyim tam metrajlı və professional film Cavid Ömrü filmi olub ki, həmin filmdə səs rejissoru Ələkbər Həsənzadə idi. Ələkbər Həsənzadə də Peterburq Kino Akademiyasının səs fakültəsinin dekanıdır. Yəni, onun üç oğlu var, üçü də səs rejissorudur və Rusiyanın ən güclü kinolarında onun oğulları işləyir. Tariyel Həsənzadədir, Teymur Həsənzadədir. Yəni, bunlar işləyirlər. Vikipediyadan bu barədə ətraflı məlumat. Mən biz o vaxtı çox istəyirdik Orxandan ki, gedək həmin o, özdə Ələkbər müəllim təklif elədi ki, gəlin. Yəni, müəyyən xərcləri biz özümüz qarşılayarıq. Siz gəlin, istedadlı uşaqlarsınız, gəlin işləyin. Amma ki, təəssüflər olsun ki, o Ərəfədə həmin imkan yox idi. Amma ki, ümumiyyətlə, harada öyrənmişik? Mən, misal üçün, İsveçrədə olmuşam, Gürcüstanda olmuşam, Türkiyədə olmuşam, müəyyən işlərlə əlaqəli və oradan gördüyüm şeylərin mütləq şəklini çəkmişəm və bu il bizim həyatımızda ən böyük belə partlayış informasiyalardan biri oldu. Məsələn, Avropa oyunlarında işlədi Orxandan. Avropa oyunlarında Azərbaycanın iki səs rejissoru işləyir, biri Pərvizdir. Hə, yəni o orada amma tamaşaçılara belə bir məlumat yönləndirilirdi ki, hər bir işi quranlar, yəni hətta biz baxmayaraq ki, televiziyada işləyən insanlar, biz özümüz belə eşitmişdik ki, işi quranlar, çəkim üçün, bütün səs sistemi üçün xaricdən gətirilir. Bəli, yəni əslində müəyyən bizi də dəvət elədi xaricilərin özləri. Bizə intervyu ilə çağırdılar. İngilis dili. Yəni mütləq ki bizim uşaqları da deyilməlidir ki, bu insanların əziyyəti var. Əslində məsələ belə idi ki, misal üçün orada daha az resurs, maddi resurs işlənsin deyə bəzi məqamlarda Ukraynadan gətirirdilər. Bilirsiniz ki, artıq Ukraynada ucuz işçi qüvvəsi var və professionallar da az deyil. Amma ki bilirsiniz necə oldu? Elə bir ki çağırdılar intervyuya və biz ikimiz keçdik və o boyda şirkətin adı Great Big Events idi, səhv eləməmsə. Bu 2004-cü il Sidney Olimpiadasından bu vaxtacan bütün olimpiadaları, bütün böyük tədbirləri onlar təşkil edirlər. Bütün böyük tədbirləri tenderlərdə həmişə onlar götürüblər və o komandanın tərkibinə bizi alanda mən misal üçün musiqi tərtibatçısı və səs rejissoru kimi götürülmüşdüm. Gimnastikada idim. Orxan çox növçülükdə idi, triatlonda idi, basketbolda idi. Triatlon, basketbol və voleybol. Dəniz voleybol, çimədi voleybol. Və yəni orada biz əlimizdə telefon bütün gün belə gəzirdi. O aparatın şəklini çəkdim, bunu çəkdim, bunu çəkdim. Bir-birimizə Orxana göndərdim ki, Orxan sizdə də bundan var. Hə, baxırdıq ki, bu adamlar yəni insan əməyini artıq mexanizmə çeviriblər. Hər yerdə eyni sistemdir. Orada bir söz demək istəyirəm ki, orada belə bir şey yoxdur. Səs rejissoru gəldi studiyaya, aparaturanı qurdu, kolonkaları qurdu, gəldi oturdu pulta, orada mikrofon. Orada hər işi, yəni cüzi miqdara qədər hər bir işi ayrı-ayrı adamlara bölüblər. Hətta bə sistemli bir iş yaranıb. Ona görə də deyəndə ki, niyə Hollywood belədir, niyə Avropa belədir? Yəni Avropa buna görə belədir ki, hər işi, hər kəs öz işi ilə məşğuldur. Belə bir məqam oldu. Mən misal üçün uzun çəkir də bu gimnastik oyunları, o deyir, aşıq gördüyün çalar məsələsi. Getdim, kofi götürdüm və gəldim. Stolda qoymağa yer yox idi. Bizdə orada iki laptop verirlər. Himnlər gedəndə eyni vaxtda ikisindən də verməliydin. Çünki birində hansısa qırıqlıq olanda dərhal səs rejissoru onu açırdı o birisini və hiss eləmirdin həmin qırıqlıq olmağı. Çünki bu dünya səviyyəli bir tədbirdir, onu mütləq eləməliydin belə. Deməli, nə baş verdi? Kofen qoymağa yerim yoxdur. Baxıram ki, kabellər biraz səliqəsizdir. Kabelləri düzəltmək üçün kofin qoydum kənara, açdım, söktüm, təzdən qurdum. Mənim üstümdə dayanan orada supervisorda 22 yaşı var idi, məndən 7 yaş cavandı. Manchester şəhərindən John Bailey idi adı. Manchester City klubunun stage producer deyirlər də. Elə bir onların stadiona çıxmağına kimi hər şey ssenarini filan bu yazır. 18 yaşında öz şirkətini qurub və Manchester City həmin şirkəti 2 il sonra alıb öz həmin klubun daxilinə qatıb. Həmin oğlan gimnastikaya baxırdı. John məndən soruşdu ki, neynirsən sən? Deyirəm ki, kabellər düzəldirəm də. Yəni ki, kofen qoymağa yeri yoxdur. Deyir ki, sök əvvəlki vəziyyətinə qaytar, Will var bizdə, orada Will adında oğlan var idi. Will-in işidir, qoy gəlsin, o eləsin. Sən eləməməlisən onu. Hətta bacarırsansə belə eləməməlisən. Yəni, bu guideline-dır da, yəni bu tələb listidir. Bu, biraz gestapo rejimi deyil sizcə? Gestapo deyil, ya. Bu çox yaxşı deyil. Normalda elədir. Yəni, normalda elə olmalıdır. Əslində, məsələn, biz çalışanda məncə bizdə də yaxşı olur. Hər öz yerini üçün bilir, hər öz biz, bizdə də Orxan həmin rejimlə işləyir. Humanistik eləyə bilərsən işte, kiməsə kömək eləyə bilərsən, amma normalda bizdə biraz humanistik
istəyirsən, sabah suyun onu səndən tələb eləyirlər ki, sən bunu dün eləmişdin, bu gün də eləməlisən. Bu bizdə təkcə işdə deyil, ailə həyatında da belədir. Bu yükü boynuna götürsən ki, bugün bunu mən alacağım işdə, gələn, eyb yox, bir saatı keçirəm, filan şey eləyərəm. Sabah deyirlər ki, bəs eləyirdin həmişə, indi də elədir. Bir də Pərvizin bir şey də qeyd eləmək. Pərviz ki, qeyd elədi ki, orada iki monitə, iki laptopdan istifadə eləyirdik. Bizdə, biz yəni azərbaycanlı olaraq, yəni bizim xalqda, millətdə o şey yoxdur ki, ikinci etapa hazırlıq. Niyəsə həmişə deyirik ki, bu olacaq, plan B heç vaxt qurmuruq. O plan B mütləq şəkildə olmalıdır və mən... çox yerdə o sistemi quranda deyirlər ki, məsəl üçün, filan mikrofon vardı, nə isə, nə filan şey. Deyirəm, bu da onun üçündür, bu da bunun üçündür, bu da bunun üçündür. Deyirlər, çox dəyərinə gedirsən. Hə. Və biz əlavə xərci istəmirik. Əlavə xərci istəmirəm ona görə mən, bəli. Yox, heç ona əlavə xərci çıxmır əslində, o qədər də əlavə xərci çıxmır. Sadəcə sən sabahki günə sığortan var. Bəli, həqiqətən də. O özünə əminsizlikdən irəli gəlmir, sadəcə olaraq 100% texnika, hər şey ola bilər. Bir dənə məqamda deyim sən, mən Orxan bu gün çox tənqid edirəm və atəşə tuturam. Deməli, belə Moldovada gördüm, belə hal oldu da. Rüstəm Orxanın assistenti. Mən də baxmayaraq ki, səs rejissoruydum, mən çox qarışmıram. Çünki Orxanın mənim səliqəmdən xoşu gəlmir. Orxan özün kabel yığmaq üslubuna kimi o fərqlidir də. Yəni, almanlardan götürdüyü üslublar var, nə bilim, ruslardan götürdüyü üslublar var. Və onun assistentləri həmişə onu bilir. Mən bir məqam oldu. Deməli, biz orada diskoteka səhnəsi çəkirdik. Diskoteka səhnəsi səhər saat 7-də qutarıb. Artıq 21 saatdır çəkilişdəyik və heç birimizin halı yoxdur. Ən çox da işıqçılar ölürlər orada. Moldovan uşaqlardır. Orxan assistentinə tapışırıb ki, filan şeyi yığ. Özü əl dəymir. Çünki assistentin öz artıq tapşırıqları var. Özü gedib işıqçılara kömək eləyir. Mən də qalmışam belə ki, öz assistentivə kömək elə. Deyir, yox, o onun işidir. Mən isə bunlara kömək eləyəm. Artıq köməkdir. İslam son sözlər səndən də işləyik. Çünki çox vaxtımız azıb bitirməliyik. Son söz odur ki, yəni xoş oldu bu söhbət eləmək. Az danışmadan. İnşallah bizdə inkişaf daha da yaxşı olar. İnşallah, yəni, həqiqətən. Hər bir sahəmizdə və hamını profesional olmağa çağırıram. İnşallah. Həqiqətən də dəstəyik, hər zaman yanınızdayıq. O deyir ki, bayaqdan ki, deyir, ay, çox tənqid elədim, tənqid atəşini tutdum. Amma əslində, bu dostun ən gözəl tərəfidir məncə ki, həm bu tənqid deyildi, əslində, yaxşı tərəflərinin deyil, tərif idi əslində. Amma eyni zamanda, kəş ki, belə işini bilən və peşəkarlıq üçün çalışan gənclərimiz çox olsun. Hər sahədə, istər aparıcı, istər rejissor, istər səs operatoru, mütləq ki, bunlar olmalıdır bizə. Biz indi çalışmalıyıq ki, sabahdır bizə heç olmasa bir balaca, cingılaca məktəb kimi baxsınlar ki, bu uşaqlar bu işi gördülər, biz də onlardan öyrənək. İnşallah ki, olar. Mikrofonlarınız da yaxşıdır. Biz keyfiyyətli iş görürük. Təşəkkürlər uşaqlar, çox minnətdaram sizə və tamaşaçılarımı sabaha qədər deyirəm. Yeni həftənin yeni gününü belə başladıq. Məncə gözəl əhval-ruhiyyə bəxş etmiş olduq dostlarımızla sizə. Sabah kimlərlə necə görüşünüzdə olacaqsa, bax, onu Allah nəsib eləsə inşallah deyək və görüşmək ümidi ilə özünüzə yaxşı baxın.